Çalışmalıyıq əziz dinləyicilər. 60 dəqiqə davam edir və bizim qonağımız var. Qonağımız Musiqili Teatrın, Akademik Musiqili Teatrın aktrisası Nəzrin İsmailzadədir. Xoş gəlmisiniz Nəzrin xanım. Çox sağ olun. Çox qəşəng, pozitiv, gənc bir xanımdır. Studiyaya gəlişi ilə bura bir gözəl bir aura gəldi. Hamının əhvalı yaxşılaşdı. Elədir. Təşəkkür edirəm. Hə, Nəzrin xanım, bir daha xoş gəlmisiniz deyirik və belə başlayaq. Aktrisasız, bildiyimə görə mahnılar bəstələyirsiniz, rəqslə məşğulsuz, hətta mahnılar da oxuyursunuz. Belə deyək də, incəsənət aləminin içindəsiz və bütün sahələrə əl atmısınız. Düzdür. Bu maraq hardan gəlir? Bu maraq təbii ki. Bu yaradıcılıq ruhu hardan gəlir? Bu maraq, bu incəsənətə qarşı sevgim uşaqlıqdan yaranıb təbii ki. Çünki mənim nənəm Azərbaycanın xalq artisti Cəmilə xanım Bayramovadır və o bizim məşhur gözəl rəqqasamizdir. Və təbii ki, uşaqlıqdan mən onun yanına rəqsə gedirdim. Və belə də başladı hər şey. Nənənin böyük təsiri olub deməli. Çox böyük təsiri olub, bəli. Qastrollara gedirdik, həm dünya görüşüm, həm ümumiyyətlə görürdüm ki, incəsənət başqadır mənim üçün və mən bu sahədə işləməliyəm. Uşaqkən bu sehirli aləmə düşdünüz və buradan çıxmaq istəmədiniz. Baxın, bu sualı əslində biraz o tərəfdən, bu tərəfdən çalışdım ki, izah eləyəm veriliş öncəsində. İstənilən insan bir peşəni seçəndə əvvəlcədən yaxın və uzaq hədəflər qoyur qarşısına, perspektivlər müəyyənləşdirir. Mənə gəlir, hər bir aparıcının da, hər bir peşə sahibinin də bu cür hədəfləri var. Məhz aktyorluq sənətinə gələndə siz hədəfləriniz hansıları qoymuşdunuz qarşınıza və yaxud da çatdığınız, çata bilmədiyiniz hansı hədəfləriniz var? Mən belə deyim də, mən aktrisa necə oldum, onu danışım sizə biraz. Buyurun. Mən ümumiyyətlə dediyim kimi rəqslə məşğul idim və uşaqlıqdan Allahdan vergimi deyim, yəni necə musiqi bəstələyirdim. Yəni oturub pianinoda sadəcə heç bir not bilmədən, yəni musiqi məktəbi bitirməmişəm və otururdum sadəcə mahnı yazırdım. Yəni gəlirdi, onu eləyirdim. Və necə oldu? Bir dəfə mənim anam da rəqslə məşğuldur. O da müəllimlik eləyir, rəqs müəlliməsidir Xəzər Universitetində və s. Mən onun yanına da rəqsə gedirdim. Və elə oldu ki, belə bir tədbir oldu, tələbə baharı. Bəlkə bilirsiniz, Nicat Kəzimov orada bir tamaşa qururdu. Biz də ora, mən də mama ilə Xəzər Universitetinin qızları ilə gəlmişdim, rəqs eləmişdik sadəcə və orada birinci yer tutmuşduq. Və elə oldu ki, o rəqsi göstərəndə Nicat Kəzimov məni görüb, dedi ki, sən istəyirəm ki, aktrisa kimi baş rolda oynayasan bizim o qurduğumuz tələbə baharı üçün tamaşada. Mən dedim ki, axı mən aktrisa deyiləm, mən hələ 11-ci sinifi təzə bitirirdim, yəni. Dedi ki, istəyirəm də, Şəhrizad rolunda bir obraz var, yəni istəyərdim səni orada görürəm. Və elə oldu ki, ilk dəfə elə Azərbaycan Dram Teatrında bu tamaşa oldu və mən orada Şəhrizad rolunu oynadım və dedim ki, yox, mənimki aktrisadır, aktyorluqdur və mən aktrisa olmaq istəyirəm, mən özümü səhnədə ancaq aktrisa kimi görürəm. Belə. Doğrudan da böyük aktyorlar deyirlər ki, səhnənin sehirli bir tozu var. O tozu udan hər kəs sonra oradan ayrıla bilmir. O sehirli aləmə düşür və oradan çıxmaq istəmir. Deməli, o sehirli toz sizə də təsir eləyir. Elədir. Maraqlıdır. Həm də yenə də vurğulayım, burada genetik faktorlar da rol oynayır. Çünki məncə, bu elə bir sənətdir ki, bunu sonradan öyrənmək olar. Amma o effekti verməyəcək heç vaxt. Elə aktyorlarımız var. Bugün biz seriallarımızın mütləq əksəriyyətində bu cür aktyorları görürük ki, dolanışıq naminə məhz bu sənətlə məşğuldurlar və heç bir keyfiyyət də ala bilmirik oradan. Ancaq qışqırmaq, bağırmaq və yalandan ağlamaq. Ay sağ olun. Ay sağ olun. Bir də var ki, təbii aktyorluq qabiliyyətin olsun. Misal üçün Bəsti Cəfərovanı misal gətirə bilərik, Hökmə Qurbanovanı və Mehriban Zəkini və bir çox aktrisalarımız var ki, onların adını sıralamaqla bitirmək mümkün deyil. Aktyorlarımız da var. Bəli, təbii ki. Aktyorlarımız da var. Xanım olduğuna görə aktrisalar misal gətirdim. Müəlliminiz kim olub? Müəllimim İncəsənət Universitetində oxuyanda Ruslan İsmailov olub.
O da Yux teatrının aktyorudur və rejissordur. O olub. Yəni onun da çox böyük rolu olub mənim aktyor sənəti həyatımda. Allah. Çox şeylər öyrətdib mənə belə. Yux teatrı Vaqif müəllimin Azərbaycana belə deyim də bir hədiyyəsi idi özündən sonra. Yenilik idi. Yenilik Oradan idi. ora çox böyük bir məktəb idi, bir Bəli. məbəd idi. Oradan çox aktyorlar yetişib çıxdılar. Bəli. Hətta indi də bir çox aktyorlarla yanaşı hətta yazıçılar da var ki, oranın həsrətini çəkirlər ki, vaxtilə o teatr var idi. Orada Səhv gözəl eləmirəmsə, əsərlər səhnəyə Mehriban qoyulurdu. Zəki də oradan oranın aktrisası olub. Məncə hə. Hə. Mehriban Zəki də Deyəsən, oranın aktrisası deyəsən, olub. Yux teatrından. Bəli. Ona görə də bir sözlə aktyorluq sənətinə əgər başlayırsa kimsə, təbiidir ki, ya bu sənətin ən yaxşısı olmağı bacarmalıdır. Mən əminəm ki, Nəzrin xanım da gələcəkdə bəlkə bir 20 ildən, bəlkə 30 ildən sonra böyük bir aktrisa kimi adı çəkiləcək efirlərdə. Mütləq. İnşallah İnanırıq deyək. buna. Bir mahnı dinləyək dostlar. Qaydacağıq efirim.